Bilirsen insanlar bu vəziyyətdə çox pis düşüblər. Azərbaycan acınacaqlı vəziyyətdə yaşayır bəzi insan. Bəziləri mən açıq deyirəm insanlar. Mən sizə açıq deyim ki, bu eynişliyinə sual verirlər necə yaşayırsan. Deyir, bilirsən mi ki, yuxarıdakılar, yəni pulu çox olan adamlar yaşayırlar. Orta bablar şikayət edir. Və kasıblar, mən isə həməşə şükür oxuyuram, şükür edirik, Allah şükür, nə yaxşı çörək tapdıq bir damcı. Bu insanlar o, belə idarə etmək düzgün deyil. Mənə elə gəlir ki, düzələcək bizim ölkəmiz deyilə belə deyil, bizim ölkəmizin. Bizcə o məmurlar karopkalara yığıb saxlamasa yaxşıdır, investisiya qoysun, o da gəlir gətsin. Manat, bir ildə bir manat pul gətməlidir oğul. Yığılığı pulları da xaricə daşıyırlar. Xaricə daşıyırlar, ondan sonra burada saxlayırlar. O nəticədə neçə illərdir 20 milyarddan yuxarı qalxmırdı. 1-27 milyarda qalxır bizim büdcəmiz. Dollarla hesablasaq çox kiçik büdcədəsindir. Nə büdcədir? Məsəl üçün, İsrailin 7-8 milyon əhalisi var. İsrailin 125 milyard evrodur, dollardır büdcəsi var o. Baxın, Almanya 60 milyon, 70 milyon əhalisi var. Almanyanın büdcəsi 1 trilyon 300 milyard evrodur. Haradan gəldi? Onlar oturuşuq dövlətdirlər. Sən niyə bax, heç görürsən mi? Almanya, bir şiir yazsınlar Almanlar. Almanya, ay Fransa, ay İngiltərə. Biz nə deyirik? Azərbaycan, Azərbaycan deyə yana-yana danışırıq. Çünki bizim torpaqlar gedib həməşə. Getdikcə eləcə 5-6, bir kümə də, bir şəhər də, 5 şəhər də qalıbsa da elə deyir, Azərbaycan hələ yaşayır, qorxmuyor, yaşayırıq biz də. Özümüz özümünə təşkilini veririk. Yəni, tafosla danışırıq da. Bəli, yalnız oğul, listən ətərdi, Azərbaycan çox yerinin altı da qızıl, üstü də qızıl olan bir ölkədir. Normal bir, bu ölkədə biz normal bir cəmiyyət quranmadıq. Normal bir insanlara... Nə mani olur, Rəşim əllim, niyə qura bilməyik? Nə mani olur oğul? Düz adamlar həməşə məhv olunur.